Hər vaxtınız xeyir olsun. Gördüyünüz bu tipə 2 mərtəbəli ev Biləcər qəsəbəsində yerləşir. Buyurun baxın. 2 xodu var. Birinci mərtəbədə qarajdır. Sonra əlavə bir mətbəx, bir zal, hamam, tualet. İkinci mərtəbədə isə 4 otaq, hamam, tualet tam təmirlidir. Və bura qarajıdır. Buradan ara açıqdır. Yəni çöldən də xodu var. Çöl tərəfdən mə buyurun baxın. Çöl tərəfdən də xodu var. Bax belə girişi. Burada girdiyi sağda mətbəxdir. Bu bura mətbəxidir. Mətbəxdir. Bura zal kimi nəzərdə tutulub. Bura hamam tualet kimi nəzərdə tutulubdur. Yəni elə bir tam hazır deyil aşağıda. Bir qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəyə. Çox keyfiyyətli tikilmiş evdir. Yola yaxındır. Əsas yola çox yaxındır. Birinci mərtəbədə qalxdıq. O, bura ikinci mərtəbədir. Buradan da girirsən. 4 otaq tam təmirli. Girən kimi sağda mətbəxdir. Buyurun, baxın. Bir dənə birinci yataq otağıdır. Bir 3-4 günlük işi qalıbdır. İş tamamlanıb demək olar. Bu ikinci yataq otağımızdır. Rasan üzərdir. Sanuzirdir. Burada deməli aksesuarlar qalıbdır. Kombi quraşdırılır. Tam təhvil verilir. Bu üçüncü yataq otağımızdır. Üçüncü yataq otağımızdır. Burada qonaq otağımızdır. Buyurun, baxın. Genişdir, çox genişdir. Düz qapıya qədər də asfaltdır. Çox keyfiyyətlə tikilmiş evdir. Haradasa 220 kvadratda tikilmiş evdir. Buyurun, zəng eləyin, zənginizi gözləyirik. Real alıcılarımız üçün. Yəni, münasib qiymətlə razılaşmaq olar. Buyurun, burada həyətdir. Oh, belə gördüyünüz üçün. Bax.